canlı yaşamışam. Bax, gördünüzsə, xalım, özüm görmüşəm, gözləri, başları oyuq idi. Bu mənim xalamdır, doğma xalamdır, babıdır bu xalamdır mənim. Bu qapı bir qonşumdur, ailədən gəlin, öz qızı hamilə, meşədə meydi qaldı. Onu da yoldaşı rəhmətə getdi. Bu oğlum mənim sevgi yoldaşımdır, Rahim. Bu oğlum. Bu da qardaşımın qaynanasıdır. Bunların əsr düşmüşdür, dəyişən vaxtı olubdur. Ayaqlar bir ailədən, altısının ayağı kəsikdir. Pəncədən ayağı kəsikdir, tabandan ayağı kəsikdir. Hamısı gündür yaşamış. Həmin gecəni də bir qarqar yağırdı, möhkəm qarqar. Xocalı alın içində idi, yanırdılar. Yəni o günləri xatırlamaq biraz çətindir. Çox çətindir. Erməni vandalizmi idi də o. Bunu törəkçilər. Bu Qarabağ müharibəsi deyirdi. Sadəcə biz İslam'a qarşı idi. Bu qədər. Təşəkkür edirəm. Çox sağ olun. Thank you.
müərrəmlərin keçirilməsi hər zaman zəruridir. Və bir demək istərdim ki, gəlin tariximizi unutmayaq və unutulmayaq. Hər zaman şahidlərinizlə, övladlarınızla tariximiz haqqında həm üzün günlərimiz, həm yerlərimizin qaldı günlərimizi, qaldı yaddaşımızı, həm də bizim xoş hadirələrimizi təlim edən milli bayramlarımızı, şahlarımızı hər zaman bildirir və onları da bu bayramlarda tədbirlər vasitəsilə onların çıxartını təmin edir. Teşəkkür edirəm. Çox sağ olun, Aylı xanım. Nəzərə çatdırmaq istəyirəm ki, İstitut Tərbiyə Mərkəzi və adı çəkdiyim bütün məktəblərdə təhsil müəssisələri bir sıra tədbirlər keçirir. Keçirilməsində də köməyini edir digər müəllimlərə. Buna görə də əməkdaşlara da təşəkkürümüzü bildiririk. Və indi Sağlamlıq İmkanları Məktəbi Üstadı Xüsusi İnternat Məktəbinin Tərbiyə İşləri üzrə direktor müavini Malahat xanım Hidarovə söz vermək istərdik. Buyurun, Malahat xanım. Hadisələrini öz bildiyi kimi, öz təxəyyülünün bəhrəsi kimi kağızlara köçürür.
işlərində, sərgilərdə nümayiş etdirə bilirsə, deməli, heç kim unudulmur, heç nə yaddan çıxmır. Bu, bizim o torpaqda, o cavada şəhid olan qız gəlinlərimiz, itkin düşən, əsir düşən, şəhid olan həm vətənlərimizin ruhu şad olsun ki, bugünkü günü onlar yad edilirlər. Gəlin unutmayaq. Çünki indiki biz unutsaq, gələcək nəsil olar. Biz unutsaq, bu hadisələr yenə təkrar olar. Ona görə gəlin unutmayaq ki, gələcək nəsilimiz unutmasın. Bu hadisələr bir də təkrar olmaz. Mən bütün məktəbimizə rəhbərliyi adından, məktəb kollektivimizin adından, valideynlərimiz adından bu tədbiri təşkil edirəm. Mərkəzin bütün kollektivinə öz minnətdarlığımızı bildiririk. Şəxsən məktəbin, mərkəzin direktoru Kamal Əcəfərzadəyə öz məktəbimizin rəhbərliyi adından minnətdarlığımızı da təşəkkürümüzü bildiririk. Sağ olun. Boyandı qanam, körpə qanam, süt sana sana, əsrin üstündədir, qocalı səhər. İntiqam hissi ilə
Varlığı xəbəri. Gecənin ardışan bürdün alə, tanqlarsa susmadı, vurulan susdu. Avtomat səsləri gələndə dilə, Xocalı elində qırılan susdu. Deyilər kişilər ağda bıraxır, ürək dildən misə daş olsun gərək. Necə sızlatmasın yaranı ağrı, gözü islatmasın yaş ilə ürək. Qanlı savaşların öz qanunu var. Bozuldu qanunu müharibəni. Belə bir qəddarlıq görməyib bəşər. Bədəndən ayrıldı başı görməni. Budur ermənimin əsli xisləti. Əzəldən hər istir türkün qanına. Xəbis qonşuların böyük hükməti. Sahiblik hülyası türk torpağına.
video çap Facebook-da yerləşən təsviri sənət qalereyasının rəsmi səhifəsindən nümayiş olunacaq. Orada uşaqların gözü ilə adlı video çapda baxa bilərsiniz. Yəni ki, Təhsil Nazirliyi də bu video çapla bağlı. Çox sağ olun və hər birinizə iştirakınız üçün, gəldiyiniz üçün çox böyük təşəkkür edirik və ümid edirik ki, gələcəyə qədər qarşıda nə qədər çox gözəl tədbirlər olacaq. Həmişə, hər zaman birlikdə bu tədbirləri keçirməkdə bir-birimizə yardımcı olacaq, kömək olacaq. Çox sağ olun, təşəkkür edirəm. İndi isə sizə sərgiyə baxmağa dəvət edirəm. Sağ olun. Remember.